10-da və 11-də Bakı və Abşeron şəhərləri üzrə 3 filialda Kənddən Şəhərə satış yarmarkası təşkil olunub. İki Sahil TV olaraq bugün biz Kənddən Şəhərə yarmarkasının Nərmanov rayonunda Gənclik metro stansiyasının çıxışında yerləşən filialındayıq. 3 aylık fasilədən sonra pandemiya dövründə həftə içi təşkil olunan satış yarmarkasında alıcılıq və satış qabiliyyəti necədir? Qiymətlər hər iki tərəfi qane edirmi? Bu haqda süjetimizin irəliyən dəqiqələrində. Biz qarğıdalı almışıq, bir bar. Qiymətlər münasibdir, yaxşıdır, pis deyil. Qiymətlər də normaldır, yaxşıdır. Alver olur da, yaxşı, normaldır, qane edir bizi. Yəni olduğu kimi satır. Qiymət qoyulur, 9 manat mal ətidir, 11 manat quz ət. Elə satır. Hardasa biz 50 kilo süzmə gətmişdim, yəni tvaroqla bir yerdə. Nə bilim, biz 50 kilo peynir gətmişdim, 15 kilo yağ gətmişdim, 15 dənə töyük gətmişdim, çorpa. Demək olar ki, daha azalıb, yekunlaşdırırıq, satıb qutarırıq. Çox sağ olsunlar, hər birindən Allah razı olsun, hər birinə təşəkkür edirik ki, biz üçün belə şərait yaradır. Keçib peyniri 6 manatdır, qamış 5.50-dir, qoyun peyniri 6 manatdır, mal peyniri var 5 manata, yağ satıb qutarmışam 10 manata. Bəli. Başqa baxıraqlarda 10 manata, 9 manata, nə bilim, baxır müştəriyə. Bəli, bəli, aşağı. Müştərilər təklif edəndə razılaşma olan, bunu yəni bu yazılan qiymətdən də aşağı razılaşdırıb veririk. Yarmarkanın ən dadlı, ən ləziz nöqtələrindən biri olan Ləzzət köşkündəyik və Ləzzət köşkündə alıcılarımız üçün İsmayıllı və Laxıç balı təklif olunur. İstəyirəm satıcımıza yaxınlaşım. Salam, xoş gördük, bazar olsun. Muradova yeganə. Muradova yeganə. Pis deyil, kletlərimiz inşallah gəlir, yavaş-yavaş gəlirlər. Eşitlikcə. Pis deyil, pis deyil. Ürəyimiz istəyən kimi olmasa da yavaş-yavaş hiss olunur ki, gəlirlər kletlərimiz. Haradasa gətirmişik 300 kilo. 300 kilogram. Olubdu, 2 gün ərzində olubdu, haradasa bir 10-15 kilo belə. İndi təzədir. İnşallah həftə keçdikcə yəqin ki, yaxşı olar. İnşallah. Eşitdikcə gələcəklər. İnşallah. Qiymətlər də 20-dən başlayır. Hər qiymət 30-a da var, 25-ə də var. Klientlər istəsə güzəşt eləyirik. Aşağı eləyirik. Həlli manat, 60 manat. Bəli, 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 indirim var. Pomidor alıram, pomidor, xiyar yaxşıdır. Qiymətlər siz qane edirmə? Bugünkü qiymət bu pomidora baxanda qane eləyir, pis deyil. Məsələn, keyfiyyətindən razısınmı? Keyfiyyətini yiyəndən sonra deyəcəyik, hələliyi alıram. Bir iki kilo da gündəlik tələbat. Mən pomidor aldım, göyçə aldım, bibar aldım, pendir aldım. Elə burdan aldım. Alçanı da burdan aldım, pomidoru da hamısını burdan aldım. Mən bəyənmişdim, keçən dəfə almışdım. Bəyənmişdim, ona görə bir də gəldim, burdan aldım. Ucuzdur, ucuzdur, yaxşıdır. Dəyər, dəyər ki, mən dəf gəldim, hələ yenə də gələcəm. Mən demək istəyirəm ki, çox sağ olun bizim hökumətə. Belə bazar yaradıblar. Cəmaat üçün çox böyük köməkdir bu. Çünki buradan qəşəng, təmiz şey gətirirlər, satırlar, təbiyinə məhsulları satırlar. Özü də qəşəng uşaqlar, bax görsən, o deməli oradan-burdan getmir. Özü burada işləyir, özü bunu deməli istisallayır, gətirir burada satmağa. O yaxşıdır. Bəzi adamlar deyirlər ki, pul yoxdur, o birisi yoxdur, ancaq işləmək istəmirlər. Ancaq bu görsən ki, gelib pul qazanmaq üçün gedir oradan əkir, getirir onu satır, taşdır onu, mənim sağ olsun. Qiymətləri qəşən ki, gör, bax, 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 qaymaq kimi bir dəstə 10 köpək, 10 köpəkə nə verirlər? Bax, görürsən, qəşəngdir. Yay fəslinin əvəz olunmaz qidalarından biri də mövsüm meyvələridir. Yarmarkada mövsüm meyvələri də çeşidlərinə görə fərqlənir və bol çeşiddə alıcılar üçün təqdim olunur. Yarmarkamızda olan mövsüm meyvələrinin satıcılarından birinə yaxınlaşırıq. Salam, xoş gördük, bazar olsun. Özünüzü təqdim edərsiniz.
Mən Məmməd İlkin, Tərtər rayonu Ələsgərli kəndindən Kənd Təsərrüfatı Nazirliyinin qərarı ilə bura gəlmişik. Belə gətirib açmaqla burada gətirib öz mallarımızı doğru sərbəst satırıq və belə işte biz bu yarmarkada həm az kasıb təbəqəyə, həm də ki bizim Azərbaycan xalqına köməkli göstərməklə məşğuluq. İndi bu dəqiqə əriklər Tərtər rayonundan gəlib. Gözədir, alsadır, şaftalıdır. Hamısı münasib qiymətə satırıq. Bu gözə 1.50-yə, o birisi 2 manat. Ərik 4 manat, bu bal ərikdir, o ağ ərik, hər növ əriklərimiz vardır. Cavalı 1.50-yə. Bəli, iriliyinə görə, xırdalığına görə. O 2 manatdır, o birisi 1.50-yə. Ərikdən 150 kiloya yaxın gətirmişdik. Gözədən bir üst-üstə 200 kilo olardı. Cavalı az miqdarda idi. Cavalı tam dəymiyib rayonda. Bir 50-60 kilo miqdarda gətirmişdik. Hələ ki münasibdir, yaxşıdır. Daha da inşallah yuxarı olacaq. İndi bu dəqiqə gözədir. Ərikdir, cavalıdır, şaftalıdır, tutdu. Mövsüm sezonlara görə mallar miqdarı dəyişir. Kənd Təsərrüfat Nazirliyinin tabirindəki Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyət tərəfindən təşkil olunan ənənəvi kənddən şəhər yarmarkaları dünəndən etibarən fəaliyyətə başlayıb. Ənənəvi olaraq yarmarkalarımız üçün Vanda, Nərmanov rayonu, Fətələxan, Xoyski küçəsi 5, Binəqədi rayonu, Süleyman Sani Axundov küçəsi 5A və Xırdalan şəhəri Heydər Əliyev prospekti 41B ünvanlarındadır. Pandemiya dövründə ictimai nəqliyyata tətbiq olunan məhdudiyyətlər əlaqəli olaraq yarmarkalarımız öncəki dövrlərlə müqayisədə həftənin cümə axşamı və cümə günləri keçirilir. Yarmarkalarımıza Respublikamızın müxtəlif bölgələrindən ümumilikdə 80-dən çox fermerin iştirakı təmin olunub. Dəvət olunan fermerlər heç bir iştirak haqqı ödəmədən məhsulları satışa çıxarıblar. Eyni zamanda fermerlərimiz lazımi ləvazimatlar və ticarət avadanlıqlarla pulsuz təmin olunublar. Bu da bilavasitə fermerlərin təyin etmiş olduğu qiymətlərə öz müsbət təsirini göstərib, belə ki, yarmarkalarda satışa çıxarılan məhsulların qiymətləri pərakəni satış bazarlarına müqayisədə kifayət qədər aşağıdırlar. Bu da paytaxt sakinlərinə daha əlverişli qiymət, daha keyfiyyətli məhsullar almağa şərait yaradır. Əlavə olaraq qeyd etmək istəyirdim ki, təşkil olunmuş yarmarkalarda operativ qərargahın qapalı ticarət obyektlərinin tətbiq etmiş olduğu qaydalara həm fermerlər, həm də alıcılar tərəfindən riayət olunmasına tam şəkildə nəzarət olunur.